düzelse, oğlu düzelse, hiç olmasa tutup özü geri yer. Ana kime ben de istəyirəm ki evladım yerisin. Mənim də arzularım var. Kanalımıza müraciət edən Bərdə rayonunda məskunlaşan Ağdam rayon sakini Həsənova Günay xanım qızının 17 ildir əlil olduğunu, bir dəfə öz maddi vəsaiti hesabına əməliyyat etdirdiyini, lakin növbəti əməliyyata gücünün çatmadığını deyir. Günay xanım ölkə başçısı İlham Əliyevdən və Mehriban xanım Əliyevadan kömək olmasını istəyir. Ana övladının yeriyə bilməsini görmək istədiyini və bu işdə ona köməklik göstərilməsini xahiş edir. Biz də inanırıq ki, gözü yaşlı, qəlbi qırıq ananın fəryad səsinə tez bir zamanda aidiyyatı qurumlardan və xeyirsevər insanlardan yardım əli uzadılacaq. Həsən baba Günay Müzəffər qızı Ağdam rayonuna məcburi köçkün düşmüşdük vaxtında. İndi Allaha şükürlər olsun ki, torpaqlarımız geri qayıdıb. Hal-hazırda yeni qəsəbələrdə Yevlax yolunda Bərdə rayonu. Bərdə rayonu dəli. 588 nömrəli qəsəbədə məskunlaşmışıq. Qızımın üzr istəyirəm. 17 yaş tamam olubdu. Yəni atası da yoxdur. O problemə görə atası da bunu tərk edib getdiyinə görə bir dəfə ayağı əməliyyat oldu. Sağ olsunlar. Hamı yığışdı, köməkli elədi. Ayaqlarını əməliyyat elətdirdik. İndi növbəti əməliyyatı onun bası qalıbdı. Bir də qolu qalıbdı. Onu da öz həkimi Vüsal Mahmudov gəldi, baxdı, dedi ki, yəni düzələcək, bombası düzəlsə, qolu düzəlsə, heç olmasa tutub özü geri yer. Həm də o Türk həkimlərindən əməliyyat edir. Mənim özümün də işləmədiyimə görə, uşaq əlbə olduğuna görə, baxdığıma görə, tək qadın olduğum üçün imkanım çatmadı. Məndən 20 min istədilər, sonra həkim bunun problemini biləndən sonra keçdi, dedi ki, 16 min əməliyyat edərəm inşallah ki. İndi mənim də imkanım o məbləğə çatmır, çünki bunun pensiyası özü-özün ödüyür. Üzr istəyirəm, yəni ayda 150 manat elə bunu kompensə edir. Yəni ödəyə bilmirəm, çatıra bilmirəm. Mən də xahiş edirəm cənab prezidentimizə və onun xanımına müraciət edirəm ki, elə Allah rızası üçün onlar da valideyndir, onlar da yəni bizim başçımızdır, hər şeyi yaxşı sağ olsunlar, Allah onlardan da razı olsun. Müraciət edirəm bir ana kimi, yalvarıram, xahiş edirəm ki, mənim qızıma yardım eləsinlər, köməkli eləsinlər ki, əməliyyat olsun, qız uşağıdır. Yəni 17 yaşı var, istəmirəm ki, məsələ məhtac olsun. Mən də bir ana kimi bilmirəm, ömrüm hara qədər yetər. Bugünəcən elə demişəm, köməkliklə tək başına. İndi də istəyirəm ki, köməkli olsun, mənim qızım o qalmasın əlil arabasında. Heç olmasa yerisin, özü tutub yerisin. Çox xahiş edirəm. Mehriban xanımla, prezidentimizdən ki, mənim uşağıma yardım eləsin. Köməkli eləsin ki, əməliyyat olsun. Allah hamınızdan razı olsun. Allah həmişə etdiyiniz yaxşılıqları Allah yolunda olsun. Allah həmişə sizi mükafatlandırsın. Nə eləsəz, nə köməkli eləsəz, Allah yanında dəyərli olsun inşallah. Allah hamınızdan razı olsun. Bir ana kimi mən də istəyirəm ki, evladım yerisin. Mənim də arzularım var.